Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Çoxdandır efirlərdə görünməyən müğənni Arzu Mələk 7 canlı verilişinin qonağı olub. Milli Az xəbər verir ki, Arzu qızı İlahənin də gözəl səsi olduğunu və onun da müğənniliklə məşğul olduğunu bildirib. İfaçı qızının efirlərdə görünmək istəmədiyini özünə biznes qurmaq üçün maliyyə toplamaq məqsədi ilə müvəqqəti olaraq toylarda müğənnilik etdiyini sözlərinə əlavə edib. Arzu Mələk qızı ilə bağlı danışarkən növbəti açıqlaması isə verilişə damğa vurub qızın bir çox sənətçilərlə toylara düşüb. Bugün də Elçin Cəfərovla toydadır. Müğənnilərin hamısı birgə aparmaq üçün toy deyirlər ona. Bir müğənni ilə bir ara biraz işbirliyi oldu. Həmin işbirliyi olan müğənni Rəvan Qarayev idi. Bir yerdə toylara getdilər. Həmin ərəfədə biraz kənardan bəzi adamlar tərəfindən biz özümüz də biraz söz söhbət eşitdik barələrində söz söhbət gəzdi. Ondan sonra da Rəvanla işbirliyini dayandırdı. Rəvanı çox istəyirəm. Səmim bir insanam, hər şeydə səmimiyyətimdən irəli gəlir ki, etiraf edirəm. Bugün də Rəvanla Elşadla dostluq münasibətimiz hər şey üz yerindədir. Sadəcə olaraq o işbirliyi biraz kənara çıxdı, gördüm söz söhbət oldu, ona görə qızımla Rəvanın işbirliyini dayandırdım. Bugün kim kimləsə işbirliyi edirsə, görürsən ki, ətrafda barələrində söz söhbət dolaşır. Xatırladaq ki, Rəvan Qarayev buna kimi iki dəfə ailəli olub. Müğənninin hər iki evlilikdən övladları var.